Mughtari respublikada bütün kateqoriyadan olan, o cümlədən sosial qayğıya ehtiyacı olan uşaqlara daim diqqət və qayğı göstərilir. Onların sosial reabilitasiyası, ailə vaxtlarının səmərəli təşkil edilməsi, cəmiyyətə inteqrasiyası eləcə də təhsil hüquqlarının təmin olunması hər zaman diqqət mərkəzində saxlanılır. Bu istiqamətdə görülən işlərin davamı olaraq 15 sentyabr Bilək günə ərəfəsində az təminatlı, valideynlərini itirmiş, sağlamlıq imkanları məhdud uşaqlara məktəb də forması və dərs ləvazimatları verilib. Naxçıvan Muxtar Respublikası Təhsil, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliklərinin və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə Naxçıvan Dövlət Texniki Kollecində bu münasibətlə tədbir keçirilib. Təhsil naziri Rəhman Məmmədov müvafiq kateqoriyadan olan uşaqlara göstərilən dövlət qayğısından bəhs edərək bildirib ki, Ali Məclis sədrinin diqqət və qayğısı nəticəsində gözdən əlillər üçün xüsusi ibtidai məktəb, distant tədris mərkəzi, əməkterapiyası, audio və elektron kitabxana xidmətləri yaradılıb, nitq problemləri olan uşaqlar üçün defektoloji Ölmə fəaliyyətə başlayıb. Təhsilin təşkili ilə əlaqədar görmə qabiliyyəti məhdud uşaqlar üçün Brail kursları təşkil edilib. Yaradılan şəraitin nəticəsidir ki, fiziki, psixi, intellektual və digər xüsusiyyətlərdən asılı olmayaraq müvafiq kateqoriyadan olan uşaqların öz həmyaşıdları ilə bərabər təhsilə cəlbinin davamlılığı təmin edilib. Əmək fəaliyyətin sosial müdafiəsi naziri Necat Babayev bildirib ki, 2021-2025-ci illərdə Naxtova Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramının icrası sağlamlıq imkanları bu tut uşaqların təhsilə cəlbinin sistemli xarakter almasını, inklüziv və distant təhsil üçün əsaslı zəminin yaradılmasını, onların bilik və bacarıqlarından daha səmərəli istifadə olunmasını yeni imkanlar yaradır. Ötən dövrdə dövlət proqramının icrası diqqətə saxlanılıb, müvafiq kateqoriyadan olan uşaqların məktəbə qədər ümumi təhsil və məktəbdən kənar müəssəələrə cəlbi istiqamətində kompleks tədbirlər həyata keçirilib. Nazir yeni tədris mövsümündə məktəblərə uğurlar arzulayıb. Ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsinin sədri Ramilə Seydova deyib ki, Mughtari respublikada 165 mindən artıq uşaq var. Onlardan 1800-dən artıq sağlamlıq imkanları məhdud, 74-ü isə hər iki valideynini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş uşaqlardır. Aid qurumlarla birlikdə müstəqil olaraq bu uşaqların evlərində monitorinqlər keçirilir, onların yaşayış şəraiti ilə maraqlanılır, təhsilə cəlb ü diqqət mərkəzində saxlanılır. Sonra az təminatlı ailələrdən olan, valideynlərini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş məktəbli uşaqlara, sağlamlıq imkanları məhdud şagirdlərə məktəbli geyim formaları, çanta və dərs bağmanları verilib. Tədbirdə iştirak edən valideynlər göstərilən diqqət və qayğıya görə minnətdarlığını bildiriblər. Oğlum bu il 3-cü sinifə gedir. Uşağımı hər cürə məktəb lazımatı ilə təmin eliyiblər, məktəb çantası ilə, forması ilə. Dövlətinizə minnətdarım. Ay teşkilatların və rayon icra hakimiyyətlərinin nümayəndələri tərəfindən Muxtar Respublikanın rayonlarında da analoji tədbirlər keçirilib. Qeyd etdik ki, hər iki valideynini itirmiş və ya valideyn himayəsindən məhrum olmuş 93, sağlamlıq imkanları məhdud 287, əss təminatlı ailələrin övladlarının isə 115 olmaqla ümumilikdə 495 nəfər məktəbli forması və dərs ləvazimatları ilə təmin olunub. Hərəkət qabiliyyətinin məhdudluğu səbəbindən tədbirlərə gələ bilməyən sağlamlıq imkanları məhdud uşaqlara forma və ləvazimatlar evlərində təqdim edilib. Mədnərahimli ev keçərmələr Rəşad Hüseynov xəbərlər